Salam Fəziyə xanım, necəsiz? Elə koridordan başlayın çəkməyə ümumi ortamı. Dəhlizdə girən kimi o kənardan asılan kolokolu, baxil aparatını, hər cür baxil, tapçıqa adına onları ümumiyyətlə, məsələn, seans otağını deyək ki, orada rahat kuşetkanı, ab havanı, ortamı çatdırmağa çalışın çəkiliş zamanı. Razdivalkada hər müştəriyə məxsus ayrıca yecheykaların özləri açıb bağlayırlar qolbaqla bu məqamları önə çıxaraq. Müəllimlər üçün hazırlanmış uniformaları, müştərilərə təqdim edilən xalat, gözlük hamısının steril, təmiz olduğunu, masaj otağımızı, masaj otağımızda o özəl jalüzlər hazırlanıb sırf tamamilə qaranlıq etməsi üçün otağın, istər orada masaj vasitələri, kuşetkanın rahatlığını, daha sonra yoga otağımızdakı hər iki növ bizim hamakların olduğunu, onları qabardın, çəkin, ön plana çıxardın, həm aerial üçün, həm fly üçün ümumiyyətlə alətlərimizi, yogalarda falan istifadə edilən alətlərimizi. Daha sonra hamam otağımızdakı qadınların hər bir rahatlığı nəzərə alınıb, dolablarımızda hər bir şey onlar üçün düşünülüb, hazır qoyulub. Ən sonunda da təbii ki, kafemizdəki o hüzuru, gözəl ortamı, xoş ab havanı çatdırmağa çalışarsınız, zəhmət olmasa.